192 min manata super təmirli, qanuni 3 otaqlı mənzilimiz satışa çıxıb. Zal hardasa 18-20 kvadrat zalının ölçüləridir. Gördüyünüz kimi lüstrası, pərdəsi də taxılıb. Mənzil hazır vəziyyətdədir. İndi isə digər otaqları sizin üçün təqdim edəcəm. Mənzili böyük yataq otağıdır. Yəni gördüyünüz kimi burada da zalda olduğu kimi lüstrası, pərdəsi taxılıb. Burada əziz dostlar, mənzilin yataq otağının daxilindən eyvana çıxışlar var. Eyvanı birbaşa mərkəzi yola baxır. Dostlar, bura mənzilin ən kiçik yataq otağıdır, uşaq yataq otağı. Ölçüləri gördüyünüz kimi olduqca genişdir, hardasa 15-16 kvadrat belə geniş ölçüləri var. Əziz dostlar, bir də onu qeyd edim ki, aboy seçimləri, laminat qapı, gördüyünüz kimi təmir bir-birini tamamlayır. Pərdələri digər otaqda olduğu kimi bütün otaqların pərdəsi, lüstrası, hamısı taxılıb hazır vəziyyətdə. İndi isə əziz dostlar, mənzilin mətbəxini xanımlar üçün daha çox maraqlı olan mətbəxini sizin üçün təqdim edəcəm. Dostlar, bura mənzilimizin mətbəx hissəsidir. Gördüyünüz kimi mətbəx mebeli yığılıb, hazır vəziyyətdə. Onu da qeyd edim ki, əziz dostlar, mənzildə təmirdən sonra yaşayış olub. Yəni, mətbəx mebeli yenidir, istifadə olunur. Dostlar, mənzilin sanuzeli, sanitar qovşağı və yola baxan eyvan hissəsini də sizin üçün təqdim edəcəm. Burada mənzilimizin eyvan hissəsidir. Dediyim kimi mərkəzi yola baxan belə bir gözəl, geniş eyvan hissəmiz var. Marşrut xətti Neftçilər metro stansiyası birbaşa binanın qarşısından keçir. 271 nömrəli məktəb, uşaq bağçası, böyük ticarət obyektləri hamısı evin alt yaxınlığında yerləşir. Əziz dostlar, mənzilimizi sizin üçün təqdim etdim. Allah xeyir versin, həqiqətən gözəl mənzildir. Tam təmirli vəziyyətdə. Dəyərli izləyicilərim, mənzil 9 mərtəbəli binanın ən gözəl mərtəbəsində yerləşir. 2-ci mərtəbədə yerləşir. Orta blok, qanuni 3 otaq, ideal təmirli, tam gördüyünüz kimi gir yaşa vəziyyətdə, yəni əl vurmağa, nəsə təmir işi görməyə burada ehtiyac yoxdur. Sadəcə alan adam inşallah mebellərini, əşyalarını yığıb yaşayacaq. Təmirli yüksək səviyyədədir. Mənzilin sənədləri haqqında məlumat verir əziz dostlar. Mənzilin sənədləri qurcadır, texpasportu da var, ipotekaya da yarayır, sənədlər bir sözlə tam qaydasındadır. Əziz dostlar, binanın belə deyim də yaxınlığında məktəb, bağça, böyük ticarət obyektləri, yəni heç bir sıxıntı yoxdur. İnfrastrukturun tam mərkəzidir, Neftçilər metro stansiyasına işləyən marşrut xətti də binanın qarşısından keçir. Razında, Bakıxanovda çox gözəl bir ərazidə yerləşir mənzilimiz. 192 min manatla ev sahibi tərəfindən alıcılarımıza qiymət olaraq təklif olunur. 192 min manat dostlar, Allah xeyir versin. Zənginizi gözləyəcəyik, nömrəmiz səhifədə var. Buyurun, əlaqə saxlayın. Çox sağ olun.